Hesablamalara görə 2021-ci ildə dünya üzrə böyük şirkətlər daha çox kənar tədarükçülərlə məlumat mübadiləsi ilə bağlı insidentlər nəticəsində pul itiriblər. Bu cür məlumat sızması ilə şirkətlərin 32% üzləşib. Zərərin orta məbləği isə 1,4 milyon ABŞ dolları olub. Şirkətlərin üzləşdiyi maddi zərər təkcə bununla da yekunlaşmır. Belə ki, şirkətlər pul ikisini başqa növ kiber insidentlər nəticəsində də yaşayıblar. Ən zərərlilərinin siyasına korporativ cihazların fiziki itkisi, kripto mədənçi hücumları, əməkdaşlar tərəfindən IT resurslarının qanunsuz istifadəsi və mobil cihazlar vasitəsilə qeyri-qanuni məlumat mübadiləsi daxildir. Qeyd olunan hər bir insidentin səbəb olduğu zərərin məbləği artıq 1,3 milyon ABŞ dolları olub. Əgər hansı bir gizli məlumat üçüncü tərəfə ötürülürsə, şirkətlər əmin olmalıdırlar ki, bu məlumatın məxfiliyinin, onun təhlükəsinin təmin olunması istiqamətində üçüncü tərəf tədarükçü şirkətində lazım tədbirlər həyata keçirilir. Şirkətin özündə kiber təhlükəsizlik standartları təmin olunub, işçilərin kiber təhlükəsizlik sahəsində biliklərin səviyyəsinin artılması istiqamətində işlər görülür. Kiber hücum və məlumat sızması riskini minimuma endirmək üçün mütəxəssislər şirkətlərə ənənəvi müdafiə vasitələrindən yan keçən təhdidləri aşkarlayan alətlərlə birgə son cihazların təhlükəsizliyini təmin edən qoruma həllərindən istifadəni tövsiyə edir. Rövşən Əliyev, Zaur Bayramov, İqtisadiyyat Xəbərləri.